Bu ilki mövsümdə Zaqatala rayonunda yaş barama istehsalının ötən illə müqayisədə 10 ton artırılarak 46 tona çatdırılması proqnozlaşdırılır. Barama yetişdirmək üçün 271 kümçü ilə müqavilə bağlanılıb, onlara 1150 qutu, yəni 21 kilogram 850 gram ipək qurdu paylanılıb. Hazırda ailə təsərrüfatlarında ipək qurdlarının yemlənməsi prosesi davam edir. Rayonun Gözbaraq kəndində isə kümçülər barama qurdu saxlamaq üçün daha sərfəli üsuldan istifadə edirlər. Belə ki, bir neçə ailə imkanlarını və işçi qüvvəsini birləşdirərək kollektiv şəkildə barama qurduna qulluq edir, sonda da ümumi gəliri öz aralarında bölürlər. Ötən il 1450 qram ipək qurdu götürərək 2,5 ton barama təhvil verən kənddə bu il 912 qram ipək qurduna qarşı 2,5-3 ton barama təhvil verilməsi hədəflənib. Keçen il götürdüğümüzde, yani böyle götürende pisti olmadı. Yani bizi qane elədi. Bu yıl da götürmüşük, məşğul oluruq. Görək indi inşallah yaxşı olacaqdır. Dördüncü yuxudan durub, inşallah 5-3 günə elə sarımağa başlayar. İpək qurdunun bəslənməsi dövrü cəmi 30 günü əhatə edir. Kümçülərin sözlərinə görə bu dövrdə ən çətin məqam barama qurdunun 4-cü yuxudan ayıldığı son 8 gündür. Bu dövrdə ipək qurdu yaxşı qidalanmalıdır ki, barama keyfiyyətli olsun. Ən çətin mərhələdə 4-cü yuxudan durandan sonramdır ki, ən gözəl yarpaq verilməlidir və yarpağın da daimi gün ərzində 3 dəfə verilməlidir. Səhər, günorta, axşam saatlarında verilməlidir ki, dediyimiz vaxtı 21 yarpaq yerinə olsa sarısın. Əgər uzansa, 10 gündə əlavə uzanmalıdır, həm də qurdun keyfiyyətdən düşür. Cəmi bir ay davam edən barama qurdu yetişdirməyinin də özünə görə çətinlikləri var. Gün ərzində bir neçə dəfə barama qurdunu yemləyən kümçülər bu prosesə səhər saat 5-dən başlayırlar. Toxumun daha keyfiyyətli olması və əlverişli hava şəraiti nəticəsində tut ağaclarında yarpağın da keyfiyyəti artıb. Bu səbəbdən kümçülər çəkdikləri zəhmətin hədər getməyəcəyinə, bol məhsul istehsal edəcəklərinə əmindirlər. Pərvanə Mustafayeva, Vüsalə Cərçeva, Bəşir Rəhimov, Zaqatala.